Ötən il Bakının Qara Dağ rayonunda qadının ərinə baltalayaraq ona xəsarətlər yetirməsinin təfərrüatları məlum olub. 29 yaşlı, adlar və soyadlar şərti olmaqla Könül Quliyevanın 1987-ci il təvəllüdlü əri Rəsul Quliyevlə mübahisəsi qadının telefonuna gələn darıxmaq şərt deyil məzmunlu mesajı olub. Məsələ burasındadır ki, ötən il yanvarın 21-də Könül Quliyeva dərsində istifadə etmək üçün telefonunu qızına verib. Aşağı sinifdə oxuyan qızı isə WhatsApp-ın status bölməsində darıx maxla bağlı paylaşım edib. Məktəbdə Azərbaycan dili ədəbiyyat müəllimi çalışan ad və soyad şərti olmaqla Namiq Zeynalov isə şagirdin statusuna darıxmaq şərt deyil mesajını yazıb. Könülün əri isə bu mesajın onun arvadına yazıldığını düşünərək həyat yoldaşı ilə mübahisə edib. Bu zaman Rəsul mesajı Könülün qardaşına da göndərib. Həmin mesaja isə salam kimdir cavabını yazıb. Qadının məhkəmədə ifadəsinə görə könül ərindən zəng edib mesaj yazanın kim olması ilə bağlı maraqlanmağı istəsə də, o bunu etməyib. Könül ərinin onu ölümlə hədlədiyini, bu səbəbdən qorxduğunu, özünü müdafiə etmək üçün əlinə 2 dəfə baltayla zərbə endirdiyini bildirib. Rəsul isə məhkəmədə könürlə heç vaxt barışmayacağını bildirib. O, arvadının ona xəyanət etməsi ilə bağlı düşüncədə qaldığını deyib. Mənə dedi ki, aşkım, gəl otur çörək yey. Oturub çay içəndə başıma baltayla zərbələr endirdi. Tarıxmaqla bağlı statuslara reaksiya bildirən müəllim də məhkəmədə ifadə verib. O ifadəsində yanlış anlaşılma olduğunu bildirib. Həmin ərəfələrdə şagirdlərin sinifi dəyişmişdi. Uşaqlar elə bilirdilər ki, daha onların müəllimi olmayacaq. Bu düşüncələr mövcud olduğu üçün həmin statuslara reaksiya bildirib. Nömrələri telefona uşaqların adı və oxuduqları sinifə uyğun qeyd etmişəm. Ondan sonraki gün isə mesaj gəldi ki, "Salam, kimdir? Tanımadım." Gələn mesaja baxanda günortaydı. Bu səbəbdən artıq kim olduğumu bildiklərini üşündüyüm üçün cavab yazmadım. Valideyn iclaslarında Könül xanımın üzünü görmüşəm. Onunla heç bir münasibətim olmayıb. Mən sadəcə şagirdin statusuna reaksiya bildirmişəm. O da anasının nömrəsi imiş. Telefonun kimin istifadəsində olduğunu bilməmişəm. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən Könül Quliyeva 9 il müddətini azadlıqdan məhrum edilib.